Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Çıxarışı olmayan mənzillər sığorta predmeti ola bilməz. Yalnız həmin mənzillərə sığorta tətbiq olunacaq ki, o qeydiyyata alınıb və əmlak məsələləri dövlət xidməti tərəfindən hüquqların dövlət qeydiyyatı haqqında reyestrdən çıxarışı var. Bunu müsavat.com açıqlamasında daşınmaz əmlak üzrə ekspert Ramil Qasımzadə Azərbaycanda daşınmaz əmlakın sığortalanması üçün qurulan yeni elektron sistemindən danışarkən deyib. Rayonlarda çox zaman təbii fəlakətlərin şahidi oluruq. Paytaxtda vətəndaşlar şikayətlənir ki, qonşunun evindən su sızmasından mənzilin təmirinə ziyan dəyib və yaxud qaz partlayışı olur ki, qonşu mənzillərə də ziyanı dəyir. Bunun üçün ən yaxşı mexanizm məhz sığortadır. İcbari sığorta vətəndaşlara dəymiş 25 min manata qədər ziyanı ödəməyə imkan verir. Sadəcə burada bir sıra boşluqlar var. Bugün mənzillərin hətta təmir qiyməti çox artıb. Təmir qiyməti 450-500 manatdan başlayaraq 1000-1500 manata qədər davam edir. Bəzən 100 kvadratlıq mənzilə vətəndaş ən azı 45-50 min manat xərc çəkməli olur. Bəzən dəyən ziyan çəkilən xərcə bərabər olur. Bu zaman 50 manata olan icbari sığorta vətəndaşlara 25 min manata qədər dəymiş ziyanı ödəyir. Ondan sonrakini isə vətəndaş könüllü sığorta etdirməlidir, ekspert bildirib. Ramil Qasımzadənin sözlərinə görə sığortanın əhmiyyəti ondan ibarətdir ki, vətəndaşlar nəsə baş verdikdə dövlətdən kömək ummayaraq bu tələbi birbaşa sığorta şirkətlərindən edə bilərlər. Sığortanın faydası böyükdür. Vətəndaşlar bilməlidir ki, bunu etməklə ən azı arxayın yaşaya bilərlər ki, hər hansı bir ziyan dəydikdə kompensasiya olunacaq. Sadəcə sığorta şirkətlərinin üzərinə böyük yük düşür. Onlar özlərinə qarşı inam formalaşdırmalıdırlar. Məsələn, bəzən avtomobillərlə bağlı elə sığorta hadisələri görürük ki, vətəndaş əmlakını sığortalasa da ona dəyən ziyan ödənilmir. Ekspert qeyd edib ki, 50 manatlıq icbari sığorta vətəndaşların imkanı daxilindədir. Hər evə görə qiymətləndirmə məbləği ayrı olsa daha yaxşı olar. Yəni, vətəndaş arxayın olsun ki, onun əmlakının tam dəyəri sığortalanıb.